Aləmzər Sadıq qızı Tanrı bitirdi. Nə səndən öncəsi, nə də sonrası. Kim səni sən qədər sevə bilmədim. Bəlkə də darıxdım, bəlkə üzüldüm. Yaşaya-yaşaya ölə bilmədim. Tanrı göndərmişdi bu eşqi bəlkə. Ondan hər əmrinə boynumu əydim. Mənim qala kimi divarlarımı uçurub əlimlə könlünə gəldim. Gözündə gördüyüm o atəş ki var, hələ də içimdə şam kimi yanır. Sən bəlkə bir özgə gözə baxırsan, mənimsə ürəyim ey səni anır. Mənim gözlərimin qaçan yuxusu hələ gecələrə nağıl danışır. Hələ xatirələr içimi didir. Adın çəkiləndə dünyam qarışır. Hanı gözlərində bircə mən idim? Hanı məndən özgə doğma yox idi? Bu dünya əzəldən sevgi qənimi, bəlkə də bu eşqi Tanrı bitirdi. Səsləndirdi Yazı Mustafayev.